Qazaxda 7 yaşlı uşaq qəfildən dünyasını dəyişib. Belə ki, rayonun Daşsalahlı kənd sakini Mancanov Hüseyin Hacıkərimoğlu bugün səhər saat 5 radələrində kəskin baş ağrısı ilə Qazax rayon mərkəzi xəstəxanasına çatdırılıb. Lakin göstərilən tibbi müdaxilələrə baxmayaraq, günorta saat 12 radələrində az yaşlı orada həyatını itirib. Onun ölümünün dəqiq səbəbləri açıqlanmır. Ancaq uşağın yaxınlarının dediyinə görə son 2-3 gün ərzində o başında kəskin ağrılardan şikayət edib. Hazırda hadisə ilə bağlı araşdırmalar aparılır.